Babalar, sizi belə bir gündə dövlətimiz üçün, Respublikamız üçün əhəmiyyətli olan bir günlərin axarında salamlamaq çox xoşdur mənim üçün. Bir neçə gün bundan qabaq Respublika günü, ondan qabaq dünya əhəmiyyətli bir tədbirin keçildiyi gündə, bir neçə gündən sonra bu balacaların beynəlxalq müdafiəsi günü, illərlə biz soyad adamların günü keçirmişik və bunlar üçün bu dərəcədə vacib olduğu bir gündə biz sizdən belə bir mərasimə toparlaşmaqda mən özüm qədər məsuliyyət hiss edirəm və sizin qabağınızda bir növü mərnəmələr bugün özlərinin illik hesabatını verəcəklər. Bu illik hesabat sizə biraz çətin gələ bilər, biraz asan gələ bilər. Ancaq inanın ki, bir həftədən çoxdur mərnəmələr hazırlaşırlar. Bir həftədən çox ona görə ki, bu uşaq, bu balalarla çox əlamətlər, bundan əlamətlər tədbir hazırlanma mümkün deyil. Ona görə ki, onlar çox balacaqlardır. Hələ çox şeyə tabisilik göstərmirlər. Hələ göstərdiklərinin içində də özlərinin öz yaradıcılıqlarına yanaşırlar bu şeylər. Çünki onlar müstəqil yaşamaq hələ ki öyrəşiblər. Ona görə də xahiş edirəm ki, bu tədbirdə öz alqışlarınızı əsirgəməyəsiniz balalarımızdan, onları dəstəkləyəsiniz. Bugündən sonra onlara çox böyük dəstək lazımdır. Valideynin dəstəyi, inanın ki, yerdə qalan, istənilən adamın dəstəyindən qat-qat vacibdir. Onlar bugün sizə Allah kimi əstağfurullah baxırlar. Ona görə də sizə bundan sonraki həyatda, yəni ki, uşaqların yaradıcılıq həyatında uğurlar arzulayıram. Arzulayıram ki, onların çətinliklərini yaşayaraq, o gələcək həyatlarında müvəffəqiyyətlərini görə bilmək sevinci sizə nəsib olsun. Həmişə onların sevinci ilə sevinəsiniz. Və bir il tamam oldu, yəni ki, 10 ay, bir tədris ili demək istəyirəm. Biz sizinlə vidalaşırıq bugün, sağollaşırıq. İnşallah qismət olacaq, kimlər davam edəcəklərsə biz onlarla gələn bir də salamlaşacaq, bugünkü də bir də sağollaşacaq onlarla. Ancaq mən ümid varam, böyük ümidlərlə yaşamaq istəyirəm ki, bir gün, bir dəfəlik, yəni ki, başqa məktəblərə gedəndə həmişə nə vaxtsa bir-birimizi xatırlayacaq. Xoş arzularla xatırlayacaq, xoş ümidlərlə xatırlayacaq. Ona görə də xahiş edirəm, bir dəstəkləyirəm, biraz zalımız kiçikdir, balacadır. Ancaq gəl insan ürəyi geniş olsun, ürəyi böyük olsun. Çalışmışıq ki, nə bacarmışıq, çalışmışıq o uşaqların ifasını onları sizə çatdıraq. Bir də təvəqqə edirəm, xahiş edirəm ki, həm ümumi qaydada, həm də komanda qaydasında dəstəkləyəsiniz. Sağ olun, uğurlar arzulayıram.